Əməkdar incəsənət xadimi Niyazının rəhbərliyi altında Üceyir Hacıbəyev adına Devlet Filarmoniyası Simfonik Orkestrinin ifa etdiyi bu marş, bəstəkar Qara Qarayevin yeni əsəridir. Gənc bəstəkarın zəhmətkeş xalqımızın mədəni xidmətinə sərf etdiyi təqdirə layiq əməyi ilə qocaman buruq ustası Gülbala Əliyev əziz bir dost, mehriban bir ata kimi fəxr edir. Bakıya axşam qaranlığı çökür. Lakin neft bakısının qəlbi dayanmadan vurur.